Badamlı. Adı ve tadıyla. Tabii mineral süfre suyu. Artıq geri sayım başlayıb. Herkes sabah 12.00 gözlüyor. Məhz bu tarixdə Ermənistanın bəlkə də taleyi həll olacaq. Ya məhv olacaq, ya da... Siz Bir Bax kanalındasınız. Diqqətiniz bizdə olsun. Ermənistan müxalifəti Nikol Paşinyana bu həftənin ikinci günü, yəni sabah saat 12.00-dək vaxt verib. Başnazirə ultimatum göndərilib ki, əgər dekabrın 8-i saat 12-yə qədər şələ küləsini yığışdırıb, Dincola hakimiyyətdən getməsə, zorla devriləcək. Hətta o terrorla hədələnib. Nə olmasa da bu ölkədə siyasi mübarizədə terror çoxdan sınanmış və adiləşmiş metoddur. 1999-cu ilin oktyabrın 27-sində parlamentin gülləbaran edilməsini yada salmaq kifayətdir. Özləri bilər. Ancaq bizim üçün maraqlı olan mühüm bir məqam var. Bu da odur ki, 10 noyabr kapitulyasiya sənədinin imzalanmasından sonra düşmən ölkədə cərəyan edən proseslər xırda istisnalarla bu məğlub xalqın və onun siyasi elitasının rüsvaçı hərbi məğlubiyyətindən əsla dərs götürmədiyini göstərir. Yəqin ki, Ermənistanın yeni xarici işlər naziri Ara Ayvazyanın vəzifəyə keçər-keçməz qalib ədası ilə bizə 4 şərt irəli sürməsindən xəbərdarsız. O, Azərbaycan qoşunlarının 27 sentyabra dək olan vəziyyətə qayıtması kimi başından yekə tələblərdə bulunub. Yəni, parlaq hərbi qələbədən və bunca şəhid verdikdən sonra biz öz ordumuzu elə qanuni ərazilərimizdən geri çəkməli, ardınca dırnaqarası arsağın müstəqilliyinə aparan yol açmalıyıq. Həqiqətən, sözün bitdiyi yer. İndi bunların güya ən ağıllıları, baş diplomatları belə xəyallar qurursa, yerdə qalanlardan nə gözləyəsən? Sanki 10 min Ferrari hərbisi olan, yüzlərlə əskəri hələ də tapılmayan, anaları hər gün küçələrə axışıb, itkin düşən hərbçi övladları üçün ağlaşan toplum bunlar deyil. Hazırda sabiq baş nazir Vazgin Manukyan və bu qəbildən olan məsləkdaşları neçə gündür ki bir ağızdan bəyan edirlər ki, güya müharibəni uduzan erməni xalqı yox, Paşinyan və onun komandasıdır. Hətta Xocalı hərbi caniləri 20 il ölkəyə rəhbərlik etmiş və problemin həllini uzatmaqla məşğul olmuş Köçəryan Sərkisyan cütlüyü Qarabağ klanında kapitulyasiya şərik olmaq istəmir. Sanki darmadağın edilən bunların qurduğu ordu deyilmiş. Amma yenə də bunlarla müqayisədə Nikol Paşinyan toya gediləsidir. Yəni iki pisdən daha yaxşısı məsələ. Hər necə olmasa Nikol müharibədəki acı məğlubiyyəti şəxsən dadıb və çətindir ki, bir də odla oynamağa cürət edə. Başqa yandan Paşinyan müxalifətin heç də asan sındıracağı qoza oxşamır. Son rəy sorğularına görə isə onun istefasını əhalinin cəmi 46% arzulayır. Demək, bir o qədər hakimiyyətdə qalmasında maraqlıdır. Bu səbəblə ölkədə vətəndaş müharibəsi istisna olunmur. Neyse, ilanın ağına da lənət, qarasına da. Erməni politoloq Armin Baqdasaryanın çıxışını xatırladaq. Əfsus ki, belə az çox soyuq başla düşünən erməni təhlilçiləri hələ ki eşidilməz olaraq qalır. Stat. Ermənistan müharibədən dərs götürmədi. Ötən müddətdə biz reallıqdan təcrid olunmuş şəkildə yaşadıq. Halbuki gücümüzü düzgün hesablamaq, real vəzifələr qoymaq lazım idi. Biz bunu etmədik. İfrat tərslik və maksimalizm evimizi yıxdı. Statın sonu. Sonda öz xalqını labid olaraq yeni fəlakətlərə aparan erməni avanturist yığınağına heç olmasa gələn həftə Bakıda keçiriləcək hərbi paradı diqqətlə izləməyi və bir daha düşünüb daşınmağı tövsiyə edirik. Tarixdən dərs götürməyənlər onu bir də yaşamalı olurlar. Özü də daha ağır formada. Bu
Bugünlük bizdən bu qədər. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və bir bax YouTube kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənədək. Hələlik.